Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 18.00 olan buraxılış efirdədir. Studiyada Nino Paşayevadır. İdarələr arası işçi qruplarının və investisiyaların artırılması üçün birgə biznes şurasının yaradılması, Səudiyyə Ərəbistanı krallığının taxt tacının varisi, baş naziri və Gürcüstanın baş naziri birgə görüşlərdə bu məsələlərlə bağlı razılaşıblar. Bütün məsələlər, o cümlədən iqtisadi əməkdaşlıq, enerji resursları, turizm sektoru, siyasi məsələlərdə əməkdaşlıq və beynəlxalq təşkilatlarda qarşılıqlı dəstək kimi mövzular müzakirə edilib. Görüşlərdə Gürcüstanın Asiya ilə Avropanı birləşdirən tranzit qovşağı və nəqliyyat dəhlizi kimi olduqca vacib rolu qeyd olunub. Qlobal çağırışlarda söhbətin əsas mövzuları olub. Gürcüstanın baş naziri Twitter-də dərc etdiyi bəyanatında Səudiyyə Ərəbistanı krallığının taxt tacının varisinə təşəkkür edib və əməkdaşlığın dərinləşdirilməsi istiqamətində tərəflərin müzakirə etdiyi məsələlərdən danışıb. Gürcüstan Müdafiə Naziri Cvanşir Burçulazı Türkiyədə davam edən Azərbaycan-Türkiyə-Gürcüstan üçtərəfli müdafiə ministerialında iştirak edib. Gürcüstan Müdafiə Nazirliyinin məlumatında iki tərəfli görüşlərdən sonra Cvanşir Burçulazənin Türkiyənin Müdafiə Naziri Hulusi Akar və Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsanovla üçtərəfli formatda görüşdüyü deyilir. Tərəflər Qaradənizin geniş regionun təhlükəsizlik mühiti və müasir çağırışlarını eləcə də Ukraynadakı cari hadisələri müzakirə ediblər. Nazirlərin üç tərəfli görüşündə enerji təhlükəsizliyinin gücləndirilməsi və enerji daşıyıcılarının təchizatı yollarının şaxələndirilməsinin vacibliyinə də diqqət yetirilib. Azərbaycan-Türkiyə-Gürcüstan Müdafiə Ministerialında tərəflər müdafiə sahəsində mövcud əməkdaşlıqdan və gələcək planlardan danışıblar. Görüşün sonunda müdafiə nazirləri üç tərəfli ministerial kommunikasiyasını imzalayıblar. Parlamentin etimad qrupunun iclasında Dövlət Təhlükəsizliyi Xidməti rəisinin birinci müavini və DTX-nin əks kəşfiyyat idarəsinin direktoru dinlənilib. Müdafiə və Təhlükəsizlik Komitəsi etimad qrupunun sədri bildirib ki, Təhlükəsizlik Xidməti xarici dövlətlərin xüsusi xidmət orqanlarının istəkləri, maraq dairələri və ya obyektləri, onların fəaliyyətlərinin üsul və formaları haqqında və qurumun onların fəaliyyətinə və planlarına müdaxilə etmək, onları pozmaq və zərərsizləşdirmək məqsədi ilə atdığı addımlar barədə məlumat verib. Xatırladaq ki, etimad qrupu Parlamentin Müdafiə və Təhlükəsizlik Komitəsində yaradılıb və onun funksiyası müdafiə və təhlükəsizlik sahəsinə daxil olan qurumların məxfi fəaliyyətinə və xüsusi proqramlarına nəzarət etməkdir. Parlamentin plenar iclasında MSK sədrliyinə və üzvlüyünə namizədlər dəstəklənməyib. Səs vermə zamanı Tamar Alpayıcə və Revaz Eqazenin namizədliyi uğursuzluq yaşayıb. MSK üzvlüyünə namizədlər Levan İsa Kadze, Kristine Kacaya, Georgi Marsageşveli və Natiya Tiptauri də deputatların dəstəyini qazanmayıb. Bundan əvvəlsə Prezident tərəfindən Mərkəzi Seçki Komissiyasının sədr və üzvlüyünə irəli sürülən namizədlər Hüquq Məsələləri Komitəsinin iclasında səs toplaya bilməyib. Ukrayna və Amerika prezidentlərinin görüşü və müharibə vəziyyətində olan ölkəyə növbəti hərbi yardım. Volodymyr Zelenski Ukraynada hərbi əməliyyatlar başlayandan sonra ilk dəfə başqa bir ölkəyə səfər edib. Joe Biden Ukrayna prezidentini Ağ Evdə qəbul edib. İki tərəfli görüşdən sonra liderlər birgə mətbuat konferansı keçiriblər. Joe Biden Ukraynaya dəyəri 2 milyard dollara çatan növbəti hərbi yardımı açıqlayıb. Öz növbəsində prezident Zelenski Bidenə və Amerika xalqına Ukraynaya göstərilən dəstəyə görə təşəkkür edib. Volodymyr Zelenski ABŞ-ın yeni yardım paketi çərçivəsində Ukraynaya verəcəyi Patriot sistemlərini müharibədə oyun qaydalarını əhəmiyyətli dərəcədə dəyişəcəyini bildirib. Ağ Evə səfərindən sonra Ukrayna prezidenti Volodymyr Zelenski Konqresə gedib. Zelenski ABŞ qanunvericilərinə müraciət etməzdən əvvəl həm Senat, həm də Nümayəndələr Palatasının demokrat və respublikaçı liderləri ilə görüşüb. Ukrayna prezidentinin çıxışında vitse-prezident Kamala Harris də iştirak edib. Amerikalı kongresmenlər Volodymyr Zelenskinin çıxışını 10 dəfə alqışlarla kəsiblər. Çətinliklərə və qaranlıq ssenariyə baxmayaraq Ukrayna yıxılmayıb, yaşamağa davam edir deyə Zelenski Konqresə müraciətində açıqlayıb. Zelenski Amerika xalqına təşəkkür edib, o dünyanın bir-birinə bağlı olduğunu və heç kimin Rusiyanın Ukraynadakı təcavüzkar müharibəsində etinasız qala bilmədiyini bildirib. Ukrayna prezidenti Baxmuta səfərindən də danışıb və qeyd edib ki, Rusiya şəhərə qarşı hər fürsətdən istifadə edir. Lakin Baxmut öz xəttini saxlayır və heç vaxt təslim olmayacaq. Konqresdə çıxış edən Zelenski həmçinin qeyd edib ki, onların göstərdiyi maliyyə yardımı xeyriyyəçilik deyil, demokratiyaya sərmayədir. O konqresi Rusiyaya qarşı sanksiyaları gücləndirməyə çağırıb.
Fransa Prezidenti Emmanuel Macron Ukrayna'nın NATO'ya daxil olması ehtimalının az olduğunu bildirir. Bu barədə o Fransa mətbuatına müsahibəsində açıqlayıb. Fransanın Figaro nəşrinin yaydığı məlumata əsasən Macron hesab edir ki, Ukrayna'nın NATO'ya daxil olması Rusiya tərəfindən qarşı durma kimi qəbul edilir. Bu səbəbdən də buna az ehtimal verilir. Eyni müsahibəsində Macron Avropanın NATO'dan asılılığını azaltmalı və strateji müxtariyyətinə yenidən baxmalı olduğunu bildirib. Alyans asılı olacaq bir şey deyil. Alyans mənim seçdiyim şeydir. Biz strateji müxtariyyətimizə yenidən baxmalıyıq. Avropa texnoloji və enerji müxtariyyəti əldə etməlidir. O cümlədən ABŞ-dan da deyə Macron açıqlayıb. Müsahibəsində Fransa prezidenti Ukraynada müharibə başa çatdıqdan sonra Rusiyanın da Ukrayna ilə yanaşı təhlükəsizlik zəmanəti almalı olduğunu bir daha qeyd edib. Roskosmosun keçmiş rəhbəri Dmitri Rogozin Rusiyanın işğalı altında olan Donetskdə ağır yaralanıb. Medianın yaydığı məlumatda artilleriya bombardımanı zamanı onun onurğa nahiyəsindən qəlpə yarası aldığı deyilir. Noyabr ayından Rogozin Donbasdakı separatçı birləşmələrə hərbi texniki dəstək verən Kral Canavarları hərbi məsləhətçilər qrupuna rəhbərlik edir. O, dekabrın 21-də ad gününü qeyd etdiyi işğal altındakı Donetskdə otel və restoranın atəşə tutulması nəticəsində yaralanıb. Hadisə barədə Rogozinin özü Telegram kanalında yazıb. Onunla birlikdə işğal altındakı Donetskdə Rusiya tərəfindən baş nazir vəzifəsinə təyin olunmuş Vitali Xotsenko da yaralanıb. Xəbər verildiyi kimi onun həyatı üçün təhlükə yoxdur. Bununla yanaşı partlayış yerində olan Rusiyalı deputat Aleksey Juravlyov bir nəfərin öldüyünü, separatçılarsa iki nəfərin öldüyünü açıqlayırlar. Ukraynada həlak olmuş Gürcü döyüşçü Mixail Tevdoradzenin cənazəsi artıq doğma evinə Xaltupo munisipalitetinin Parçxanaxanevi kəndinə aparılıb. Onun cənazəsi səhərin erkən saatlarında Gürcüstana gətirilib. Həlak olan əskərin ailə üzvləri, qohumları, dostlar və siyasətçilər Tbilisi Beynəlxalq Hava Limanında olublar. Həlak olmuş döyüşçü həftənin çərşənbə axşamı günü hərbi qaydada dəfn olunacaq. 45 yaşlı Mixail Tevdoradze Baxmut yaxınlığındakı döyüş zamanı həlak olub. Onunla birlikdə Sergo Kartveli Şüli də həlak olub, 3 gürcü döyüşçü yaralanıb. Əskərlər snayper gülləsindən həlak olublar. Hazırda yalnız Mixail Tevdoradzenin cənazəsini gətirmək mümkün olub. Ukrayna parlamenti ilə dostluq qrupunun rəhbəri parlament sədrinin müavini Arçil Talakpazenin təşəbbüsü ilə Gürcüstan parlamenti Ukraynada davam edən hərbi əməliyyatlar zamanı zərər çəkmiş ailələrdən olan uşaqları qəbul edir. Uşaqlar müharibə nəticəsində zərər çəkmiş Mikolayev şəhərinin Olimpiya məktəbindən gəliblər. Bugün onlar qanunverici orqanı ziyarət edəcək, parlamentin sədri ilə görüşəcək, hədiyyələr alacaqlar. Ukraynalı uşaqlar 10 günlük səfər çərçivəsində Gürcüstandadırlar. Bugün Ancara hökumətinin iclasında Tornike Rijvazi 2022-ci ili yekunlaşdırıb. Rijvazi bildirib ki, 9 ayın ilkin göstəricilərinə əsasən regiona birbaşa xarici investisiyaların həcmi 106,5 milyon ABŞ dollarına çatıb. Özəlləşdirmə nəticəsində isə 120 milyon dolaridən çox investisiya yatırılacaq. Ancaranın 2023-cü ilə olan Respublika büdcəsi də 11% artaraq 535 milyon 549 min 400 lariyə çatıb. Tornike Rijvazi gələn il bölgənin bütün munisipalitetlərində həyata keçirilməsi planlaşdırılan layihələrdən də danışıb. Bakuriyani Dünya Çempionatına ev sahipliyi etməyə tam hazırdır. Bu barədə Dağ Yolları Agentliyinin təşkilatçılığı ilə təşkilati məsələlərin müzakirə olunduğu görüşdə məlum olub. 2023-cü ildə Bakuriyanidə Beynəlxalq Xizək Federasiyasının egidiyası ilə xizək və sərbəst snowboard üzrə Dünya Çempionatı keçiriləcək. Bakuriyani son 5 ildir buna hazırlaşır. Bu müddət ərzində yeni kanat yolları salınıb, əlavə xizək yolları və 29 kilometr uzunluğunda yola xidmət edəcək süni qar yağdırma sistemi təşkil olunub. Bununla belə sistemin fasiləsiz işləməsi üçün iki süni göl də hazırlanıb. Bakuriyani Dünya Çempionatına hazırlıq üçün ümumilikdə 265 milyon lari investisiya qoyulub. Dünya Çempionatı fevranın 16-sından martın 5-i də daxil olmaqla keçiriləcək və 7 idman növü üzrə 30 yarış baş tutacaq.
Gürcistanın Milli Statistika Xidməti məhdud imkanı şəxslərin statistikasının yeni interaktiv portalının təqdimatını keçirib. Portal istifadəçiyə Milli Statistika Xidmətində məhdud imkanlı şəxslər haqqında məlumatları bir yerdən əldə etməyə imkan verir. Yeni portalda müvafiq qanunvericilik, infografika və digər keçidlər də yer alır. Məhdud imkanlı şəxslərin statistikası portal istifadəçilərə etibarlı statistik məlumatları tez və asanlıqla tapmağa və onları yaşa bölgəyə və müxtəlif kəsimlərə görə təhlil etməyə imkan verir. Portal Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun maliyyə və texniki dəstəyi ilə Milli Statistika Xidmətində hazırlanıb. Bu sizə 18.00 üçün çatdıracağım son xəbəri idi. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.